Değerli müəllimlər, ödənişsiz qruplara paylaşdığım sualın izahı ilə mən İsayeva Röya. Buyurun müəllimlər. Müəllimlər, deməli birinci sualımız budur ki, deyilişi yazışı arasında 4 fərq olan, qarşılığı olmayan 5 samit səsin olan, ahəng qanunun pozulması faktı olan, vurğu 4-cü hecədə olan, səs sayı hərf sayından artıq olan sözü seçməliyik. Müəllimlər, bizdə burada ahəng qanunun pozulması faktı var deyirsə, biz səmimiyyətlə sözünü çıxarırıq, çünki orada ahəng qanunu pozulmayıb. Sonra deyir ki, vurğu 4-cü hecədadır. Biz bilirik ki, lalə, nan-nən kimi deyilən lalə vurğu qəbul etmir. Deməli, müəllimlər, hamısında vurğu neynirik? Lalədən əvvələ salırıq. İtaət, karlıq. Neçənci hecə olur? 1, 2, 3, 4, 5. Deməli, 5-ci hecə. Uzaq, görənlik. Yenə 5-ci hecəyə düşür vurğu. Xəyanət, karlıq. Yenə 5-ci hecəyə, lalədən əvvələ. Sənətkarlıq. Burada isə 4-cü hecəyə düşür. Deməli, elə bircə vurğunu bilməklə biz burada bu bütün cavabların hamısının hansı varianta uyğun gəldiyini bildik. B bəndi. Gəlin görək o birlər də ödəyirmü? Səs hərfdən artıqdır. Bəli. Çünki lalə nan deyilir. Bir dənə n artıq olur. Doğrudur. Ahəng pozulubmu? Bəli. Həm qalın var, həm incə. Qarşılığı olmayan 5 samit varmı? Bəli, var. N, r, n, yenə n. Bəli, doğrudur. 4 fərqli məqam var. Bəli, l-la, r-la deyildiyi üçün 4 fərqli məqam